Daxili xəstəliklər üzrə mütəxəssis, həkim, terapeut. Çox dəyərli Aruz xanım Alxasova bugün bizimlə bərabərdir və Simurq 2021 mükafatına layiq ölür. Alqışlarınızla, dəyərli kolleqalar. Aruz xanım, xoş gəlmişsiniz. Bugün sizin də ürək sözləriniz var. Salam, hər kəsi salamlayıram. Hər hamınız xoş gəlmişsiniz. Sözsüz biz də sizlə bərabər, Azər bəy. Çox sağ olun dəvətiniz üçün, diqqətiniz üçün. Yəni, mən qısaca bir söz demək istəyirdim. 2020-ci ilin mart ayından, yəni qapanma şəraitinə keçdikdən sonra pandemiyaya, hamı evə yığılan halda bizlər, yəni iş başında olduq. Günlərdə, aylarla ev, uşaq, yəni, ailəni görmədik və durmadan çalışdıq bu işdə. Və sözsüz çox, yəni, bu virustan bir xəbər olduğu üçün daha, necə deyim, agresiv şəklində daha sonradan başladı bu pandemiya və nə qədər biz həkimlərimizi itirdik, nə qədər sənətçilərimizi itirdik, doğmalarımızı itirdik, valideynlərimizi itirdik, uşaqlarımızı itirdik. Çox acınacaqlı oldu və 2020-ci ilin sentyabr ayında 44 günlük müharibə zamanı bizim həkimlərimiz yenidən rayonlara ezam olunaraq, yəni bizim bu, necə deyim, bu müharibədə hərbiçilərimizə dayaq olmağa çalışdı. Amma çox heyflər olsun ki, biz nə qədər şəhid verdik. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah dünən rəhmətə getmiş bizim hərbiçilərimizə rəhmət eləsin. Bir həkim kimi mən onu demək istəyirəm ki, daima sağlam olun, sağlamınızın qeydinə qalın və daima firavan yaşayın, xoşbəxt yaşayın. Təşəkkürlər, var olasınız. Və onu da qeyd edim ki, Aruz xanım Alxasovada koronavirus pandemiyası dönəmində və kəskinləşdiyi dövrdə də mütəmadi şəkildə koronaviruslu xəstələrin sağlamlığının uğrunda mübarizədə iştirak edirdi. Biz sizlərin təşəkkürümüzü bilirik, Aruz xanım. Təşəkkürlər, var olasınız.